Xeyirxahlıq xalqımıza məxsus olan ən nəcib keyfiyyətlərdən biridir. Buna misal olaraq iş adamı, xeyriyyətçi Nizami Allahverdiyev tərəfindən 2-ci Qarabağ müharibəsi itkini Azərbaycan ordusunun əskəri Mehdiyev Asim Yaqubovlunun evinin əsaslı təmir etdirilərək onun ailəsinə təqdim edilməsini misal göstərə bilərik. Bu günlərdə rayon rəhbərliyi, media nümayəndələri, şəhid ailələri, müharibə iştirakçıları, kənd sakinlərinin iştirakı ilə sözü gedən evin açılış mərasimi oldu. Mərasimdə çıxış edən Ağcabədi rayon icra hakimiyyətinin başçısı Rafi Hüseynov, Nizami Allahverdiyev, en sayılı hərbi hissənin komandir müavini Mayor Samiddin Zamanov ve başkaları çıxış ederek 44 günlük müharibədə itkin düşmüş Asim Mehdiyevin şərəfli döyüş yolundan söz açıblar. Daha sonra evin açılış mərasimi baş tutub. Qeyd edək ki, iş adamı Nizami Allahverdiyevin təşkilatçılığı ilə əsaslı təmir olunan bu ev olduqca rahatdır və yaşayış tələblərinə tam cavab verir. Eyni zamanda ev ən müasir məişət avadanlıqları ilə də təmin olunub. Bu günləri biz Yuxarı Qıyam adlı kəndində Mehdiyev Asim Yaqubovlunun ailəsinin evinin təmirdən sonra açılışında iştirak elədik. Burada gördüyünüz kimi çox yüksək səviyyədə işlər görülür. Biz bu işləri özümüz, öz müəssisəmizlə, vəsaitimiz hesabına görmüşük, aparmışıq. Gələcəkdə də bu işlərin davam etdirmək üçün qarşımıza məqsəd qoymuşuq. Qeyd edək ki, Mehdiyev Asim Yaqubovlu 2001-ci il yanvarın 1-də Ağcabədi rayonunun Yuxarı Qiyamətdinli kəndində anadan olub. Üç bacının tək qardaşı olan Asim valideynləri ilə sonuncu dəfə 2020-ci il noyabrın 7-sində telefonla danışıb. O gündən Asimin ailəsinin gözləri yolda, qulaqları səstədir. Biz də Uca Allahdan itkin düşən əskərimizdən tezliklə xəbər eşitməyimizi diləyirik. Rəhmiyyə Hüseynova, Novruz Vəliyev, Dünya TV.